Gördüyü Ekstra Güç kanalının izleyiciler. Sizinle mənim aparıcı Zəhra Kələndərova. Bu günləri qonağımız Əhməd Əhmədovdur. Bioenergetik, parapsixoloq. Bu günləri YouTube kanalından verdiyiniz sualların cavabını Əhməd bəyə ünvanlayacaq. Hoş gördük Əhməd. Hoş gördük. YouTube kanalından izleyiciler bir çox suallar sizə göndəriblər və biz də o sualları sizə verəcəyik. İlk növbədə reinkarnasiya nədir? Reinkarnasiya bəzi mənbələrdə deyirlər ki, bir insanın ruhunu ölərkən digər dünyanın başqa bölgəsində, başqa bir yerdə yeni dünyaya gələn bir insana keçididir. Bəzi alimlər, bəzi insanlar bunu qəbul edir. Ancaq parapsixoloq olmağıma baxmayaraq mən bunu qəbul eləmirəm. Çünki bu məsələyə dini prizmadan yanaşıram. Yəni Allah Taala o qədər aciz demək ki, bir insana ikinci ruhu bəxş eləyə bilmir. Mən reinkarnasiyanı belə qəbul edə bilərəm ki, bir insan dünyaya gələndə digər insan ruhunun onun tutması kimi. Ancaq bir insan ruhunun ona keçməyi kimi qəbul edə bilmərəm. Bəli, biz praktikaya baxsaq, yəni dünya praktikasından söhbət gedir burada mənim şəxsi praktikamdan yox. Dünya praktikasında bu tip hallar olub ki, reinkarnasiya deyə biləcəyimiz hallar olubdur. Ancaq mən bir parapsixoloq kimi o reinkarnasiyanı bir o qədər də qəbul edə bilmərəm. O doğru bir şeydir ki... Bəli, təbii ki, gəlin, mən nümunəni çəkim. İranın, əgər yanlış xatırlamıramsa, bu hadisə bizim cənub qonşumuz İranda baş vermişdir. Demək, İranın səhv etmirəmsə, Ərdəbil şəhərində bir uşaq dünyaya gəlib, 6 ildən sonra uşaq, yəni qız uşağıymış. Yatıb yuxudan durub, deyib, mən hardayam, bura mənim evim deyil. Mən başqa yerdəyəm, mənim ərim var, mənim oğlum var, mənim qızım var. Ata-anası əvvəlcə düşünüb ki, uşaq yəqin ki, uşaqdır, oyun oynayır. Uşaqlar uşaq olanda o evci-evci oynayırlar, ev oyunu oynayır eləsinə. Amma ondan sonra baxırlar ki, yox, yani bu bir gün, iki gün, üç gün dayanmadan uşaq bunu təkrarlayır. Və bunu aparırlar ilahiyyatçıların, psixoloqların, psixiatrların, həkimlərin, hətta oradakı o parapsixoloqların yanında baxırlar, deyirlər ki, bu uşaqda yəni mənəvi cəhətdən, ruhanilik cəhətdən nəsə problem var. Və sonda araşdırma nəticəsindən bəlli olur ki, uşaq 6 il bundan əvvəl dünyaya gələndə, yəni ki, uşağın o aparmağına nəticəsində, uşaq çünki deyir, axı, mənim yoldaşım var, mən falan yerdə yaşayıram, behman yerdə və həmən yerə gedirlər. Və həmən yerə gedəndə bəlli olur ki, 6 il bundan öncə uşağın dünyaya gələn gün, gələn saatlarda həmən evin anası rəhmədə gedib. Həmən evin xanımı, sahibəsi rəhmədə gedib. Amma eynən uşağın dediyi kimi orada o yoldaşı da orada var, o atda oğlu da var, eynən dediyi tipajda və eynən dediyi insanlar. Yəni, bu praktikada olan bu şeyləri, bu nümunələri götürsək, bəli, reinkarnasiya həqiqət ola bilər. Amma digər tərəfdən mən bunu reinkarnasiya yox, çünki reinkarnasiya olsaydı uşaq bunu 6 yaşına qədər deyərdi. Həmən dövrə təsadüf elədiyinə görə orada mən ruh tutması tipajında bir söz deyə bilərəm. Yəni, belə deyək, 6 il ondan öncə, yəni o hadisə baş verməmişdən 6 il öncə evin o sahibəsi rəhmədə gedəndə, çünki bizim hər birimizin ruhumuz var və hər birimizin ruhu da bizim bədənimizə müəyyən misiyanı yerinə yetirmək üçün verilibdir. Məsəl üçün, mənim misiyam bugünkü gün ekran qarşısında bizi izləyən tamaşaçılarımıza həqiqətləri çatdırmaqdır. Parapsixoloji cəhətdən, bioenerji cəhətindən və s. və ilaxır, metafizik cəhətdən. İndi o insan da öz misiyasını yerinə yetirməyəndə, bu artıq parapsixologiyada biz bunu deyirik, onun ruhu bir növ burada həbs olunub qalır ki, o misiyasını yerinə yetirməlidir. Mən düşünürəm ki, bu bununla bağlıdır. Reinkarnasiya ilə
aidiyyatı yoxdur. Yəni, o cəhətdən mən reinkarnasiyanı qəbul eləyə bilmirəm. Bəs Əhməd bəy, sizin müraciət edən insanların arasında parapsixolojik qabiliyyəti olan insanlar varmı? Varsa onlara necə köməklik göstərirsiniz? Baxın, çox gözəl sual verirsiniz. Faktik olaraq, bəzi pasiyentlərimiz var ki, yəni mənə müraciət edənlər insanlardan, onların da hər hansısa bir parapsixoloji qabiliyyətləri var. Hətta dəfələrlə psixoloqların, psixoterapevtlərin, psixiatrların yanında olsa da belə heç bir nəticə əldə eləmir. Yəni onlar da görürlər ki, burada tamamilə fərqli bir situasiyadır. Hətta məndən başqa bir çox insanların yanında olublar. Ancaq heç kim bir növ belə deyir, onu kəşf eləməmişdi. O tip insanları mən kömək eləyirəm o enerjini qəbul eləməyinə, o gücünün açılmağına, o parapsixoloji qabiliyyəti dərk etməyinə, bir növ özünü kəşf etməyə, o yolda ona köməklik göstərirəm və həqiqətən də sonda o istədiyi yerə çatır. Qurbanım Allah və onun böyüklüyünə, indiyə nə qədər kömək elədiyimiz insanlar da olubdur. Çox şükürlər olsun ki, onlar da əziyyətimizi itirmir. Sosial şəbəkələrdə elə YouTube platformasının özündə görürük ki, bu necə deyim, cin çıxartma səhnələri ki var, insanlar vahiməyə düşürlər, eləyirlər. Sizcə bu nə dərəcədə doğrudur? Belə bir şey varmı? Çox gözəl sualla verir Zəhra xanım. Təşəkkür edirəm ilk öncə sizə. Bəli, cin çıxarma seansı deyilən belə bir seanslar var. Yəni, bədənin negativ eterik varlıqdan əziyyət çəkməsi deyilir buna. Yəni, bədənə negativ eterik varlıqlar musallat olur. Yəni, lor dildə cin çıxarma deyirlər. Burada cin olmaya da bilər. Və bizim sosial şəbəkələrdə, elə siz özünüz demiş ki, YouTube platformasında gördüyümüz o bəzi cin çıxarma seansları var. Hansı ki, spiçkanı yandırır, insan bədəninə basır. Nə bilim, insan gözünü əli ilə tutur, əllərini, ayaqlarını tuturlar. Onlar insanın fiziologiyasına təsir eləyir. Başa düşürsünüzmü? Əlini, qolunu tuturlar. Mən bu yaxınlarda birini izlədim. Yəni, bir pasiyentimiz mənə göndərmişdi ki, hansı ki, mən onda elə bu seansı eləmişdim. Ancaq mən seansı tam fərqli cəhətdən eləyirəm. Heç insana toxunmadan, ona yaxınlaşmadan, məsafədən o seansı edirik, enerji seansı ilə. Yəni, insan heç bir əziyyət çəkmədən, heç bir, belə deyək, paranoya kalları yaşamadan normal psixologiyasına zərbə vurmur, fiziologiyasına zərbə vurulmur. Keçən efirlərimizin birində də dedim ki, xarici ölkələrində, elə öz qardaş ölkəmiz olan Türkiyədə bir xanıma bu yaxınlarsız bir 2-3 ay bundan əvvəl qamçılayaraq, cin çıxarma seansı adında qamçılayıb, şallaq deyirik də, şallaq vuraraq 100 dəfə qamçı vuraraq qadını öldürmüşdülər. Yəni bu tip hallar olur, nə bilim, bıçağı bastırıb qızdırıb bədəninə basırlar, spiçkanı yandırıb bədəndə basırlar, əlini qolunu tutur, o yazıq orada çabalayır mənə o videonu göndərəndə. Risk qolunu çıxardanda qolu qırılır. İndi mən orada o sual burada anidən, yəni təkcə mən deyil, hamı da bu sual yerinə bilir. Sən orada cin çıxarma siyasi eləyirsən, yoxsa kimsə əlini qolunu bağlayıb onu çıldırdırsan. Əlavə olaraq bir dənə də sual verim ki, bu insanın bədəninə cin girəndə bəs insanın ruhu hara gedir? İnsan ruhu heç ara getmir, elə yerində də qalır. Sadəcə olaraq, belə deyək, bir növ ilə bilin ki, mutasiyaya uğruyur. Mutantlaşır insan, özündə olmur, düşüncələr fərqli olur, tərzi fərqli olur, baxışı, yəni burada həyata baxışından söhbət getmir, gözün bəbəkləri dəyişir, baxış forması dəyişir, hərəkətləri dəyişir, ola bilər ki, doğaya qarşı həssas olur, yaxud da ki, hər hansısa bir səsə qarşı həssas olur. Məsələn, müəyyən frekanslar var, biz parapsixologiyada istifadə edirik. O frekans səslərinə qarşı hətta həssas olurlar. Mən təklif elərdim ki, o seans, yəni bu, elə bizim bu videomuzda həmən o frekans seansının, daha doğrusu səsinin bir dəqiqəliyini efirə burada verək. Dinləyicilərimiz bunu dinləyəndə həmən o səsə dinləsinlər, görək onlarda hansı situasiya baş verir, nə qıcıq yaranır, yoxsa sadəcə olaraq səs kimi qəbul edirlər. Orada qıcıq yaranırsa, demək onlarda ən azsa bir negativ hal, negativ situasiya var. Ancaq bu insanlar əllərini, qollarını, ayaqlarını bağlayaraq, yaxud onları yandıraraq bu işləri eləməkləri heç də həqiqətə yəni, əks etdirmir, doğru deyil. Yəni, bu tip şeylər insan psixologiyasını körləyir. İnsana fövqəl təbii güclər nə zaman verilir və insan bunu özündə necə aydınlaşdıra bilər, bunu necə fərqinə vara bilər? Əfsuslar olsun ki, bir çox hallarda insanlar bunu aydınlaşdıra bilmir. Bəzən onların
dəli olduqlarını deyirlər, öz yaxınları, öz qohumları, öz əqrəbələri, öz tanışları. Bəzən özləri də dəli olduqlarını sanırlar. Ancaq bunun, məsələn, sırf bu yaşda verilməlidir, 5 yaşında buna fövqəli təbii bir güc veriləcək. Yəni, indi insanlar gəlin, doğru dildir, insanlar vergi deyir, deyir ki, kiməsə vergi verilib. Amma mən o sözü qəbul edəmirəm, fitri istedad. Yəni, kiməsə bu vergi verilib, kiməsə bu güc verilib, bu 5 yaşında veriləcək, 10 yaşında veriləcək, 30, 40, 50, eləsi var 60 yaşında. Elə bir şey yoxdur ki, yaş həddi yoxdur ki, konkret bu yaş həddində ona güc verilə bilər. Bəzi insanlar var ki, doğuşdan onlandı. Məsələn, elə mənim özüm, mən özümü dərk eləyəndən bu gücü hiss etmişəm, bu gücümü görmüşəm, qavranmışam, amma onu inkişaf elətdirmək var. O kəşf elətdirmək isə, əgər o bəxtləri, taliləri gətiribsə, həqiqətən düzgün insanın qarşısına çıxıblarsa, o zaman kəşf elətdirə bilirlər. Əksi təqdirdə çox pis yollara gedir, hətta bəzən intihara belə aparır, çıxarır. Aha. Tutalım ki, hər hansı bir insan deyir ki, mənim fövqal təbii bir gücüm var və bu insan molla və yaxud da ki, görücü və s. Bu tip insanların yanına gedəndə o insanı mındarlayırlar və əməl edirlər. Sizcə bu nə dərəcədə doğru bir şey? Baxın, çox gözəl bir söz dediniz. Mən keçən dəfə elə öz çıxışlarımın birinə şərh bölmələrini oxuyarkən orada gördüm ki, səhv etmirəmsə bir xanım belə bir şey yazmışdı. Onun övladına, uşaqlığından fövqəli təbii bir güc verilibdir. Nə qədər nevropatoloq, psixoloq, psixiatr, psixoterapevt, elə parapsixoloqların, ekstrasenslərin, hətta ilahiyyatçıların yanına geçsə də belə heç bir situasiya, heç bir nəticə əldə eləməyiblər və sonda uşağı mundarlayıblar. Və uşaq yavaş-yavaş dəli olmaq həddindən çatır. Olmaz belə şeyləri eləmək. Mən bunun tərəfdarı deyiləm. Əgər bir insanın bu tip fövqəli təbii gücü varsa, bu onun bədənindəki çakraların həddindən artıq yüksək səviyyədə işləməyinə və beynindəki epifiz və hipofiz vəzinin yüksək səviyyədə işlədiyinə işarədir. Əksinə biz onu inkişaf elətdirməliyik, öyrətməliyik. Bəlkə bugünkü gün elə bir insan ola bilər ki, bəlkə məndən dəfələrlə qat-qat güclü olar, amma kəşf eləyə bilmir öz-özünü. Ola bilər ki, mən ona hər hansısa bir yönlənmə verərəm. Xudmani deyək də, yəni, biraz belə lori dildə çalışıram, danışım ki, insanlar çox yaxşı başa düşsün. Yəni, kiçik bir yönlənmə verərək, o yönlənmə ilə o özünü kəşf eləyər və sabah üçün həqiqətən də nəinki Azərbaycanda, dünyada əllə tanına biləcək, adı çəkilə biləcək insanlar nə olar? Bugünkü gün Nostradamusun Vanqanın adı çəkilir. Nə üçün Nostradamus Vanqanın adı çəkildiyi halda digər bir Azərbaycanlı şəxsin adı çəkilməsin? Cadu və yaxud da ki, bu tip şeylərin qarşılığında mistik qüvvələrlə, cadu ilə ailə quranların xoşbəxt olmaq faizi nə qədərdir ki? Əfsuslar olsun ki, həqiqətən də bugünkü gün cəmiyyətimizdə bu stasiyalar çoxdur. Bugünkü gün cadu ilə, əməl ilə, hər hansı bir tilsimlə ailə quran insanlar da çoxdur. Bu da müəyyən bir müddət çəkir. O təzələnməsə, təkrarən hər hansısa bir əməl olunmasa, cadı olunmasa, onlar pozluşacaqlar. Bəs ailədə nə kimi problemlər yaradır? Baxın, mən buradan yeri gəlmişkən, öz bəylərimizə istəyirəm səslənim, həmcinslərimə istəyirəm səslənim ki, yəni sizi diqqətli olmağa çağırıram. Bəzən sizi bəyənən əziz kişilər, əziz həmcinslərim, bəzən bizi bəyənən qadınlar, bizi əldə etmək üçün, çox-çox üzr istəyirəm sizdən, öz adət qanını, yəni mən burada tibbi termini istifadə edəcəm, menstruasiya dövründə öz qanını hər hansı bir şirniyyatın üzərinə vuraraq həmən kişiyə yedizdirirlər və bundan da özlərinə bağlayırlar. İndi o, bəzi qadınlar bunu bilir, yəni mən onları lənətləyirəm sözün əsr mənasında, olmaz elə şey eləmək, bir insanın müstəqil iradəsinə girişmək olmaz. Onlar onu eləyirlər və müəyyən orada rituallar var, sözlər var. O sözləri deyərək o kişinin özünə bağlayırlar. Nə bilim, bəzi o şirinliyyatlarla ona el arasında dediyimiz şirinlik dualar, şirinlik cadular eləyirlər. Çox şükür olsun ki, mən bunların heç birini bacarmıram, yaxşı da eləmirəm. Yəni, mənim yanıma da hətta bunu elətdirmək istəyən adamlar gəlir, ancaq mən çox belə agresiv reaksiya verirəm. Onlar buradan deyirəm, xeyr, ola bilməz, bu işi etmək düzgün deyil, mən ümumiyyətlə bu işi eləmirəm. Hətta istəyirəm bir qədər kənara çıxım, haşiyaya çıxım,
şərhlərdə oxuyuram ki, yazırlar ki, bəs hər kəs deyir, təmizləyirəm, təmizləyirəm cadunu. Bu cadunu eləyən kimlərdir? Əzizlərim, cadunu eləyən insan heç bir zaman Bismillahirrahmanirrahim deyib işə başlaya bilməz. Elhamdülillah deyib işini yekunlaşdıra bilməz. Gedib namazını qıla bilməz. Çünki o onu eləsə avtomatik olaraq onun cadusu tutmaz. Allaha asi çıxmalıdır. Allaha kafir olmalıdır. Allaha inad inkar etməlidir. Cadu şeytan əməlidir, düzdürmü? Bismillahirrahmanirrahim deyib mərhəmətli və rəhimli Allahın adı ilə deyib necə cadu eləyə bilərəm? Cadunu da yazanda bu dini kəlamlarda olan ərəb sözləri ilə, hərfləri ilə, cümlələri ilə yazılır. Bu nə dərəcədir? Bax, gəlin belə bir söz deyim. Orada dini kəlamlar deyil, xeyr. Lənətlənmiş sözlərdir onlar. Biz indi götürək hansısa bir vərəqə ayət-əl kürsünü yazaq. Bismillahirrahmanirrahim. Allahu la ilaha illahu vel hayyul qayyum. İndi ardında demirəm. Bunu yazaq, deyək ki, bu hansısa bir əməldir falan. Xeyr, bu düzgün deyil. Sonra insanlarımız bugünkü gün cəmiyyətimizdə öyrəşiblər bir ərəb dilini görəndə deyirlər o dəqiqə cadudur. Fars yazsın görəndə o dəqiqə deyirlər cadudur. Yaxud da ki, cadu Allah lənət eləmiş cinlərin əlifbası deyilən bir əlifba və ifrit əlifbası deyirlər. O əlifba ilə yazılır. Axı, dini cəhətdən götürəndə cadu insanlara bir tərəfdən də gəlib yaxşı əməllər üçün, yəni dində səhv eləmirəmsə belə bir şey var ki, yaxşı əməllər üçün istifadə elənilməsi üçün gəlib də. Xeyr. Amma insanlar bunu pis şey istifadə edirlər. Baxın, ümumiyyətlə, sehrin büyünün gəlməsini mən keçən efirlərimizdə danışdım, necə yaranıb bu cadu, necə yaranıb bu büyü. Ən azından mənim bu çıxışımı dinləyən hər bir kəsə məsləhət görürəm, elə YouTube-un özündə Harut və Marut mələyi haqqında məlumat axtarsanız, orada görəcəksiniz Harut və Marut mələyi haqqında orada danışılır və Allah Taala onları lənətləyərək axirətə qədər bəzi mənbələrə görə Şamda, bəzilərinə görə Qüdsdədir, bir mağarada ayaqlarından asılmış formada insanlara sehri, cadunu, büyünü öyrədirlər və onlar öyrətməmişdən əvvəl birinci kəlamları bu olur. Bu, belə deyək də, kobud şəkildə deyəcəm. Büyünün asını öyrənməyə başladığın andan cəhənnəmliksən. Və əfsuslar olsun ki, insanlar da bunu öyrənərək tətbiq eləyirlər. Yəni ki, cadu olunanda heç bir dini kəlamdan istifadə olunmur. Cin girmələri zamanı o cin girən şəxsi ki, müalicə eləyən mütəxəssis ya ərəbcə, ya azərbaycanca danışır. Cinlər təkcə bu iki dili bilir. Xeyr, mən sizə belə bir söz deyim. O şəxsin beynindəki sözlərdən istifadə eləyərək danışır. Gəlin belə bir söz deyim. Telepatiya haqqında eşitmişsiniz. Tele məsafədən patiya ötürürəm deməkdir. Neqativ eterik varlığı musallat olması anı baş verəndə onu təmizləmə seansında o bizdən telepatik yolla kontakta keçir. Və yaxud insanın öz beynindəki, məsəl üçün mənə musallat olub, mənim beynimdəki söz bazamdan, mən palyaq dilində bilirəm, mən tanıyanlar bilir ki, mən ixtisas səmdə tərcüməçiyəm palyaq dili üzrə, Bakı Slavyan Üniversitetini bitirmişəm eyni zamanda, palyaq dilini bilirəm, həmən anda olduğum vəziyyət ərzində o seans müddətində o beynim hansı səhvkidə işləsə, palyaq dilində danışmağa başlasam, qarşımdakı adam başa düşməyəcək təbii ki, amma qarşıdakı adamın danışdığı dillə qarşılıq insan danışır. Bəzən bu seanslarda olur ki, məsəl üçün bu xarici ölkələrdə də görmüşük dəfələrlə, insan heç bir adiyyatı olmadan, məsələn, İspanca danışır, İtalyanca danışır, amma əslində bu dili bilmir. Yaxud da Rusca danışır, amma bu dili bilmir. Necə olur? Yəni, o özündən asılı olmayaraq, o bədəndəki negativ enerjinin, negativ eterik varlığın gücündən, qüvvəsindən o tərzdə danışır. Sosial şəbəkələrdə görürük ki, ancaq müsəlman və şərq ölkələrində bu cin girmək şeyləri olurdu. Bəs nə üçün digər ölkələrdə bu kimi hallar baş vermir, insanlara cin daxil olmur bədənlə? Əslində bu digər ölkələrdə də olur. Yəni, mənə elə gəl ki, siz bir qədər yaxşı araşdırma aparmalısınız. Adi nümunə çəkəcəm sizə, baxın. Amerikanın, əgər yanlış xatırlamıramsa, Kaliforniya ştatında bu baş vermişdi. Bunu
elə sosial şəbəkələrdə də axtarıb tapa bilərsiniz, bir məqalə tipajında da oxuya da bilərsiniz. Əgər silinməyibsə YouTube-dan, orada həmin o xanımın öz çıxışı da var. Demək, Kaliforniyada mən bir nümunə çəkirəm də, məsələ çəkirəm sizə. Kaliforniya ştatında bir xanım bir kişi ilə ailə həyatı qurur və uzun sürən evlilikdən sonra bunların övladları olmurdu. Nə qədər həkimə gedirlər, yoxlanırlar, alınmır, övlad olmur. Sonda həkimə gedəndə xanımı yoxlayanda, bunlar hər dəfə kişini yox, müalicə edilmişdir ki, yəqin kişidə problem var. Çünki qadın özür istəyirəm, deyir ki, mən bakirəyəm, heç bir problemim yoxdur. Və xanımı yoxlayanda ona ginekoloq deyir ki, bu qadın 6 dəfə uşaq dünyaya gətirib. Və yoldaşı deyir ki, bu ola bilməz, qeyri-mümkündür. Mən yoldaşımdan ailə həyatı qurarkən o bakirə idi. Necə o ailə həyatı qurubdur məndən əvvəl və 6 dəfə övladı? Qeyri-mümkün, inanmırlar. Və o xəstəxanadan dava qırğın eləyərək ödənişlərini geri alıb başqa bir xəstəxanaya gedirlər. Eyni şey orada da işitirlər. Və başlayırlar. Amerikanın, bilirsiniz də, ştatları çoxdur, 50 ştatı var və bir dənə federal respublikası var. Və başlayırlar hamısını bir-bir gəzməyə ki, kim harada, hansı həkimi deyir, gedirlər ora. Və sonda bir parapsixoloqun, bir mediumun yanına gedirlər və məlum olur ki, bu xanım əslində özü də bilmədən demək, biz indi, məsələn, siz cin deyirsiniz, amma mən görürsünüz nə dedim, negativ eterik varlıq yalnız cin deyil, başqa varlıqlar da var. Allah Taala 18 min aləm yaradıb, biz onun hamısını əzbərə bilə bilmərik. Negativ eterik varlığı insanı da sala bilər, çünki bizim də eterik bədənimiz var. Görürsünüz, adi dualda deyir ki, Bismillah, Nas surəsində deyir, Ya Rəbbim, bizi deyir ki, tamlaşmış insanların şəhərindən qoru eyni zamanda. Yəni, uzun sözün kəsəsi, məlum olur ki, bu xanım hansısa bir negativ eterik varlığın təsirindən 6 dəfə elə bilin uşaq dünyaya gətirib güa ki, yəni onun o qadınlığı o formadadır artıq. Ona görə o uşaq dünyaya gətirə bilmir. Axı, xaricdən, məsəl üçün, Amerika, indi deyirsiniz də, Amerikada filan, axı, cin deyə bir qavram yoxdur. Nə üçün yoxdur? Deyirlər kinolarda. Görürsünüz, siz cin dediniz, mən negativ eterik varlıq dedim, yenə təkrarlayıram. Negativ eterik varlıq böyük anlayışdır. Eterik, ümumiyyətlə, eterik bədən, energetik bədənə sahib olan bir varlıq deməkdir. Yəni, o yenə deyirəm, ruh da ola bilər. Ona qalsa türklərdə bir ifadə var, kötü ruhlar. Yəni sizin sözünüzə qüvvət. Üç hərflər. Və üç hərflər, yəni o cinləri nəzərə tuturlar. Yəni bu cin də ola bilər, bu şeytan da ola bilər, hər hansısa bir ruh da ola bilər, başqa eterik varlıqlar da ola bilər. Yəni bir deyil, iki deyil, yenə deyirəm Allah Taala 18 min aləm yaradıb. Bunun içində insanlar aləmi də var, cinlər aləmi də var, heyvanlar aləmi də var, bitkilər aləmi də var. O 18 min aləmi əzbərə bilə bilmərik. Biz də təbii ki, əstəğfurullah Quranımızdan bundan qabaqçı olan digər kitablar İncildən, Bibliyadan, Tövratdan bunlar qaynaqlanıb deyirik. Durub bir-bir aləmləri təbii ki saymam. Çünki başqa-başqa qalaktikalar var. O qalaktikalarda yaşayış tərzləri var. Bəlkə orada elə bir insan tipajı və yaxud da ki, elə bir varlıq yaşayır ki, heç biz o necə deyərlər, o dövrə gedib çata da bilməyəcəyik. Son vaxtlar, misal üçün, ölkədə aclıq və bir çox problemlər baş alıb gedir və sizcə bu problemləri aradan qaldırmaq üçün hansı mistik qüvvəyə insanlar müraciət eləməlidir? Və insanlar hansı mistik qüvvə kömək eləyə bilər ki, bu problemlər az da olsa, azalsın? Çox gözəl bir sual verdiniz. Eyni zamanda bir çətin də sualdır. Əslində, bu bir iqtisadi böhrandır. Bu iqtisadi böhran təkcə bizim ölkəmizdə yox. Bütün dünyanı bürümüşdü hal-hazırda. Ən inkişaf etmiş ölkələrdən tutmuş, ən kiçik dövlətlərə qədər bütün ölkələrdə hal-hazırda dünyada iqtisadi böhran gedir. Və bu böhranı aradan qaldırmaq üçün ilk öncə insanlar, baxın, mən sizə belə bir söz deyim, mənim gündəlik olaraq yanıma gələn insanlar inamsızdılar. Gəlin çölə çıxaq, kameramızı çöldəki insanların üzərinə tuşlayaq, yəni onları çəkək. Baxaq, %90%-nin üzü görmür. Niyə? Dinləyənlər deyəcək ki, gərək pulu parası olsun ki, gülsün. Maddiyat mənəviyyatımızı alır. Yəni, bugünkü gün cəmiyyətimizdə, bu təkcə bizim cəmiyyətdə deyil, digər cəmiyyətlərdə də belədir. İnsanların maddi durumu mənəvi durumlarına qalib gəlir.
bir insanın pul yoxdur, demək ki, o gülməməlidir. O xoşbəxt olmamalıdır. Biz bugünkü gün birinə sual verəndə xoşbəxtsən, deyir, əşi, pul para var, nətər xoşbəxt olun. Yəni, bunun üçün hər hansısa bir mistik qüvvəyə ehtiyac yoxdur. Şuurumuz var, inamımız var. Əsas inamdır. Biz kosmik energetik, yəni kosmik energetikada parapsixologiyanın tərkibindədir. Belə bir ifadə işlədirik. Kosmosa hansı enerjini göndəriksə, o enerjini alırıq. Ruslar deyirlər, necə sual versən, elə cavab alarsan. Yəni, kakoy vapros, takoy atvet məsələsi. Yəni ki, biz bugünkü gün yuxudan duranda, məsələn, biz psixologiyada nə deyirik? Günlə pozitiv olaraq başlayın. Niyə? Boş-boşuna deyil. Günlə pozitiv olaraq başlayanda pozitiv enerjini üzərimizə çəkirik. Yoxsa gözümüzü açandan borcumuzu, xərcimizi, filan pul bura getdi, behmankəs ora gəldi, negativi yüklürük, heç yerimizdən qalxmamış, çinimizə tonlarla ağırıq qaldırırıq. Və onunla da sonra da deyirik ki, nə ruzumuz artır, nə bərəkətimiz olur, nə pul qazana bilirik, təbii ki, olmayacaq. Negativi çəkirik, maqnit kimi, miqlatız kimi tutmuşuq əlimizdə elə bilin. Negativ nələr var, hamısını yığırıq canımıza. Pozitivi çəkəndə olur. Baxın, gəlin sizə belə bir, belə deyim də, bir ideya verim. İstədiyiniz bir iş adamı ilə gedin danışın. Ki, bəs necə oldu, siz belə başladınız. Acil iş adamı ilə danışmağa ehtiyac yoxdur. Nümunə çəkirəm, AliExpress-in böyüyü var. Səhv etmirəmsə, Taylandlıdır, əgər yanlış xatırlamıram. Səhv ola bilərəm, üzrlü hesab eləyin. Onun bir çıxışı var. Deyir, mənə dedilər, sən bacarmayacaqsan. Adi Albert Einstein'ın özünə iki aldığına görə məktəbdən qovublar ki, bu oxuya bilmir, nədir, nədir. Deyir, mən atomu parçaladım və əllərinə verdim ki, baxın, mənə bacarmayasan dediniz. Amma mən atomu parçaladım. Adi bizim dəyərli professorumuz Lütfizadənin qeyrisəlis riyazi məntiq demək, teoriminə görə biz bugünkü gün İnsanlar paltaryan maşınlar işlədir, qabuyanlar işlədir, xalogeniklər işlədir, smartfonlar işlədir. Hamısı görürsünüz, onlar bunu eləyəndə pozitiv olaraq eləyiblər. Məqsəd yönlü şəkildə eləyirlər. Amma insanlar əfsuslar olsun ki, bugünkü robotlaşıb. Səhər gözünü açdı, avtomatik problemi fikirləşir və şükür eləmir. Şükranlığımız yoxdur. Demir, ay Allah, sənə şükür, bugünümüzə şükür. Bir dəqiqə çöldən içəri bir insan girsin, təbii ki, başlayacaq naşükürü eləməyə. Pul qazana bilmirəm, yemək yoxdur, içmək yoxdur. Dadıma deyirlərsən, onda Somalidəki o yazıqların vəziyyətində olsaydı, nəyini yərdin? Bir dəri, bir sümük qalıblar. Sözün əsr mənası. İnsanın ürəyi ağırır onlara baxanda. Sızıldır, insanlığı, mənəviyyatı olan bir insan onlara baxanda sızıldır, insanı ağlamaq tutur ki, mən burada suyum yoxdur deyib, eləyirəm, yemək yox deyib, eləyirəm. Bir yediyim ölümdə tülər demişəm, yani yemədiyim arxada. O yazıq orada bir tikə suyunu, bir qurtumluq suyun həsrətini çəkir. Şükür eləmək lazımdır. Bunun üçün heç bir mistik qüvvəyə ehtiyac yoxdur. Sizin üçün çox əlavə və daha maraqlı bir dənə də sual ağlıma Buyurun. Gəldi və vermək istəyirəm. İndi bu cin dediyimiz mənfi varlıq, negativ varlıq. İndi bildiyimiz kimi bizim bir çox dini kitablarımız var. Quran, Bibliya, İncil. İndi bunları qovmaq üçün belə ən effektivi hansıdır? Məsələn, çox xristianlar iddia edir ki, onların öz kitabları daha çox effektivdir. Müsəlmanlar iddia edir ki, Quran daha çox. Yəni, hər dini onda, nümayəndə öz kitabını... Təbii ki, onda mən belə bir söz işlədəcəm. Mən daşqalaq olunmasam yaxşıdır. Əgər mən inanıramsa ki, qələmi əlimdə götürüb saxlayanda o qələm məni qoruyacaq, Məni qoruyacaq. Çünki mən ona inandım və avtomatik olaraq öz bədənimi bir növ qalxan vəziyyətinə yaratdım. O əlimdə olanda qalxan kimi hiss edirəm özümü. Qorunmuş bir insan kimi hiss edirəm. Amma ki, bizim bəzi ayələrimiz var. Nas, İxlas, daha doğrusu surələrimiz var. Nas surəsi, İxlas surəsi, Fələq surəsi, Kafirun, Ayətəl kürsü. Bəqərə surəsinin 255, 256, 257-ci ayələri, yəni bu ayətəl kürsünü deyirəm. Ondan sonra İsmə Əzəm duaları, Təkvir surəsi, Atil-Batil duası və s. və ilaxı dualar çoxdur. Cəlcəl Tuliyyə var, Cövşən Kəbir var və bu dual Nadə Əli duası var. Bu dualar
Bizi o negatif enerjilerden, negatiflerden koruyor. Tabii ki bunu bir insan özü oxuduğunda en güclü belə deyəkdir, bir dənə yenə haşeyliyim, kənara çıxım. En güclü talisman da, talisman deyirlər, götürürlər, dua yazırlar, adı üzərində saxlayırlar, o da talismandır. Görürsünüz, indi mən siz dediyiniz sözü bir qüvvət verim. Xristiyanlar xaç taxır, bizimkilər Quran asır, yaxud da aya təlkürsü yazılmış dualı sep asırlar. Sual verim, deyirəm, orada nə yazılıb, baxır üzümə. Deyir, bilmirəm. Deyirəm, aya təlkürsü yazılıb, bu aya təlkürsü nəz verə bilirsən, dur üzümə baxır. Yox. Mən həmişə efirdən deyirəm, o yazdırdığımız, elətdirdiyimiz dualar boşdur. Güc insanın özündədir. Bəs müsəlman birinin xaç, misal çox xaça kimisə simpatiyası var da, bunu boyunbağ olaraq və ya aksesuar olaraq kimsə taxır da, bu nə dərəcədə doğrudur? Mənim sferamla, mənim subyektiv fikrimdir ki, insanın nəfi bir təsiri var. Mənə görə yox. Əgər bir insan onu taxmaq, sevir, bir bəzi yaşayışı kimi taxırsa, heç bir problem olmamalıdır. Nəyə görə də bir problem olsun? Yəni, bir insanın əgər, gəlin mən sizə belə bir söz deyim, yəni bu sözümə görə mən daşqalaq olunmasam yaxşıdır, mənə görə, bu mənim öz şəxsi fikrimdir, subyektiv fikrimdir. Din, daha doğrusu dində bir qədər də siyasət olmalıdır. Baxın, mən Erasmus Plus Petra proqramı vasitəsilə Polşaya ezam olunanda orada mənə sual verildi, din nədir? Mən də baxdım, çünki orada mənə müsəlman və xristiyan dinlərinin fərqini soruşdular. Həm də insanlara axı fərqlidir. Məsəl üçün, kiminə görə din sadəcə bir vicdan deməkdir, kiminə görə din sadəcə bir inanc deməkdir, bu müxtəlif fikirlər. Təbii, sözümü doğru gətirirəm. Məsələn, hər kəsin həyata fərqli-fərqli sferadan baxır, hər kəs fərqli prizmadan baxır həyata. Mən, belə deyək də, bu din baxımından iki sferadan baxıram. Bir inanc kimi, bir siz demiş, vicdan kimi, bir o şərəf, mənəviyyat, ruhanilik kimi. Digər tərəfdən bir qədər siyasət kimi baxıram. İndi bilmirəm, insanlar bunu məni nə qədər doğru anlayar, məni nə qədər düzgün başa düşərlər. Yenə deyirəm, daşqalaq olunmasam yaxşıdır. Baxın, yenə təkrarlayayım. Mən orada olanda, orada mənə Polşada olanda sual verdilər müsəlmanlıq və xristiyanlıq haqqında. Təbii ki, mən də müsəlmanlıqdan danışdım, mən də xristiyanlıqdan danışdım. Çünki onlar xristiyan, mən də müsəlman. Mən durub müsəlmanlığı təfləsəydim, o durub xristiyanlığı təfləcəkdi. Və məsələ konfliktdə gedəcəkdi deyə mən bir kəlmə, bir söz işlətdim. Dedim, təsəvvür edin ki, göstərdim əmrini, dedim, bu bir cəmiyyətdir və bu cəmiyyətdə xaos var. Bu xaos, yəni qardaş qırğına deyirik də, başa düşdünüz. O müharibəni, o xaosu nəyə sakitləşdirə bilərik? Sadəcə dinlə. Hər hansısa bir, belə deyək, ideya altında, hər hansısa bir fikir adı altında yumruq kimi, bizim cənab prezidentin dediyi kimi, dəmir yumruq adı altında birləşdirə bilərik. Doğrudur mu? Mənim də fikrimə görə din sadəcə insanları kontrol altında saxlamaq üçün olan bir şeydir. Bir növ, bəzi. Bir qrup insanları yəni, sadəcə kontrol altında. Aşağı faiz, yəni %100 o deyil, bir %10%, 15%, 20%. Digərləri təbii ki, onun o öz gücü var. Məsəl üçün, adiz olaraq, mən keçən efirədə dedim, Bismillahi əvvəlihi və ahiri, yaxud həsbinallahu və niyəməl vəkil, bu zikirləri ən aşağısı 25-30 dəfə təkrarlayan, əgər hər hansısa bir qorxu, həyəcan, stres, baş gicərlənmə, ürək bulanma, öyümə, istehsayla gülüş, inamsızlıq, tutalım, mən bunu dedim indi efirdən, yəni kamera qarşısında dedim mən bunu. Tamaşaçılarımız ekrandan bunu izləyəndə, telefondan, YouTube, kompüterlərindən, televizorlarından bunu izləyəndə ekran qarşısında. Tutalım, siz izlədiniz, bunu öz övladınıza, yaxud da öz yaxınınıza oxudurursunuz. Həmən oxuduran insana qarşı inamsızlıq yarana bilər. Bu situasiyalar yarana bilər, demək onda hər hansı bir negativ hal var. Başa düşdünüz? Təbii ki, burada bəzi şeylər var. Baxın, mən hərdən bu ifadəni də tez-tez işlədirəm. Necə kompüter, telefon, smartfonlarımız 0 və 1-lərdən ibarət olduğu kimi, bizim bu oxuduğumuz dualarda etdiyimiz, dediyimiz sözlərdə fərq etməlisiniz. İstəyirsiniz onu rusca deyin, istəyirsiniz ingiliscə deyin, istəyirsiniz ərəbcə deyin, istəyirsiniz azərbaycanca deyin. Sidq ürəkdən istəyin, Allahdan istəyin. Hansısa övliyadan,
hansısa nə bilim Seyiddən, hansısa peyğəmbərdən yox. Allahdan istəmək lazımdır. Çünki o övliyanı da, o Seyidi də, o Piri də, o peyğəmbəri də Allah Taala yaradıb. Biz Allahdan istəməliyik. Görün nə deyirik Bismillahirrahmanirrahim. Yəni mərhəmətli və rəhimli Allahın adı ilə. Görün Allah Taala nə qədər mərhəmətlidir ki, hətta insan öləndə, bilirsiniz də, ruh 3 dəfəyə çıxır insan bədənindən 3 etapda. O deyir, ruh boğazda olana qədər onun tövbəsini qəbul edirəm. Yəni bura çatana qədər tövbə elə, günahların silinsin, qurban olum Allaha. Tövbəni qəbul etsin, günahı silsin, yet düş cənnətə. Görün biz nə qədər çox istəyir Allah. Nə qədər rəhimlidir, nə qədər mərhəmətlidir. Yəni uzun sözün kəsəsi mənə görə müəyyən prizmadan din bəzində siyasətdir. Məsələn, Elşad Miri deyilən bizim bir ilahiyyatçımız var. Bəzi insanlar onun o kəlməsini qəbul eləmir. Bəli, məsələn, mən də indi hər kəsin subyektiv fikri var. Bir şəxs kimi, fərd kimi böyük hörmətlə yanaşıram. Çünki insan özünü hörmət eləyən bir insandır. Onu hörmət eləməməyin özü bir hörmətsizlikdir. Necə deyim, məntiqləndir, deyil mi? Təbii ki, gəlin, mən belə bir söz deyim. Elə Elşad Mirinin sözünü nümunə çəkəcəm, adicə. O deyir ki, həcc ziyarət haqqında belə bir gün onun belə bir çıxışında deyir ki, vaxtı ikən Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellem, Allah məsələ Muhammed və Ali Muhammed, Məhəmməd Peyğəmbər həccə, elə bilin ki, bütün insanları ora yığır, Loru dildi zahili. Elə bilin ki, prezident öz icra başçılarını sağına soluna əyləşdirib, nazirəyini əyləşdirir və bütün insanlar çağırır orada bütün ölkənin əhalisi ilə konferans keçirir. Və insanlar o dönəmdə hansı məmurdan nəyə görə narazı deyilsə onu ifadə edirdilər. Yəni, təbii ki, bu Elşad Mirinin sözlərdir, mən bunu təkrarlayıram. Və burada da görürsünüz, müəyyən qədər və bu ildə bir dəfə olurdu. İndi dinimizdə belə bir yer var da, nə deyir, vacibat məsələlər var. Deyir, vacibatın vacibatı məsələlər var. Namaz qılmaqdır, oruç tutmaqdır. Həcc 5-cidir, deyir, imkanın satarsa gedə bilərsən. Yəni, mütləq deyil getmək, amma imkanın varsa, gedə bilirsənsə, gedə bilərsən. Allah Taala hər bir şəxsə arzu edirəm ki, gedib Kəbə evini, Allahın evini ziyarət etməyi nəsib eləsin. Bizi oraları görməyə bizə də nəsib etsin inşallah. Ancaq ki, mən bəzi prizmadan, bəzi daha doğrusu o sferadan bu bizim dəyərli ilahiyyatçımız Elşad Mirinin bu sözünü dəstəkləyirəm. Ki, həqiqətən də dində bir miqdarda siyasət var. Tüylədim ki, bir tutam siyasət var. Çox sağ olun, Əhməd Bey, bizim sosial şəbəkədən izləyicilərin verdiyi sualları cavablandırdığınıza görə. Biz bu günləri sizin YouTube platforması üzərindən verdiyiniz sualları tanınmış parapsixoloq Əhməd Əhmədova ünvanladıq və o da gördüyünüz kimi sualları cavablandırdı. Və əlavə sualınız varsa kanalın reqisminə yaza bilərsiniz. Qeyd edirəm, kanalın videosunu bəyənib kanala abunə olmağı unutmayın.